Hörmətli yığınca iştirakçıları, hörmətli qonaqlar, əziz gənclər, bugün şəhərimizin həyatında əlamətdar bir hadisə baş verir. Bildiyiniz kimi, qeyd olunduğu kimi, hörmətli Zərifə xanım Əliyevanın xatirəsinə həsr olunmuş Zəriflik Musiqi Festivalı açılış mərasiminə sizlə birgə yığışmışıq. Əsas rollarımız Heydərov tərəfindən qoyulan Müstəqil Azərbaycan Respublikasının sosial-iqtisadi inkişaf konsepsiyası həyatın bütün sahələrində, o cümlədən mədəniyyət sahəsində böyük uğurlu yol keçmişdir. Və bu siyasət bugün ölkə rəhbəri möhtərəm cənab prezident İlham Əliyev tərəfindən çox uğurla həyata keçirilir. Bunun nəticəsidir ki, dünya birliyində ölkəmiz öz yerini tutmuş və bugün hər yerdə olduğu kimi deyə bilərdim ki, Gəncə də sözün əsl mənasında başdan ayağa yenidən qurulub ölkə rəhbəri möhtərəm cənab prezidentin və çox hörmətli birinci vitse-prezident Mehriban xanımın Gəncəyə, gəncəllərə olan diqqət qayğısı sahəsində Gəncə günü-gündən dəyişir, tarixini, keçmişini, memarlığını qorumaqla müasirləşir, gəncləşir. Şəhərimiz artıq beynəlxalq tədbirlərin keçirildiyi bir məkana çevrilmiş. Bilirsiniz ki, 2013-cü ildən Madrid klubunun sonra yaranmış yeni beynəlxalq nizam mərkəzinin üzvlərinin iştirakı ilə böyük forumlar keçirilmiş. 2016-cı ildə şəhərimiz Avropanın gənclər paytaxtı olmuş. 2017-ci ildə müstəqil dövlətli birliyin paytaxtı olmuş və sözsüz ki, bu inkişaf davam etməkdədir. Gələn il isə 2019-cu ildə Avropanın idman şəhəri nominasiyasına biz namizədliyimizi irəli sürmüşük. Beləliklə, qeyd etmək istəyirəm ki, ölkənin hər bir şəhərində olduğu kimi Gəncə şəhərdə sözün əsl mənasında çox böyük inkişaf yolu keçir. Elə bu möhtəşəm filarmoniya əsas verir ki, deyək ki, şəhərimizdə belə bir filarmoniyanın tikilməsi şəhər əhalisinin, eləcə də ətraf zonada yaşayan insanların mədəni siyasi həyatına nə qədər yenilik gətirir. Ümid varam ki, hörmətli Zərifə xanımın xatirəsində həsr olunan Zərifli Festivalı bizim hər birimizin yaddaşında dərin iz bıraxacaqdır. Zərifə xanım, ulu öndərimiz Heydər Əliyevin həyat yoldaşı, möhtərəm cənab prezidentin anası kimi və sözsüz ki, özünün də böyük alim oftalmoloq kimi Azərbaycan xalqının qəlbində hər kəsin bir abidə uzatmışdır. Bugün bu festivala dəvət olunan hörmətli qonaqlarımız, dünyanın tanınmış solistləri, ifaçıları çox yüksək səviyyədə konsert verəcəklər. İcazə verin, mən sizin də adınızdan bütün qonaqlarımızı salamlayım, onlara Gəncə şəhərinə xoş gəlmişsiniz deyək. Mən sonda festivalın işinə və iştirakçılara hər birinə uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Diqqətinizə görə sağ olun.